Dostlar, indi danışacağımız qurğular da əslində bəlkə də paslanmayan, amma paslananların sayı kifayət qədər çoxdur. Ola da bilər. Bəli. Amma daha çox idman mərkəzlərində, komplekslərində biz bu qurğuları görürük. Söhbət nədən gedir? Nəinki idman komplekslərində, Rəşad, hətta müxtəlif parklarda, bəli, açıq havada idmanla məşğul olanlar da var ki, orada müxtəlif alətlər quraşdırılıb və siz ora gedirsiniz, açıq havada idman etməyin də ayrı bir faydası var. Təbii ola bilsin, soyuq aylarda az idman etsinlər. Yox, amma sən də deyim ki, xüsusilə açıq hava məkanlarında quraşdırılan bu idman qurğular, ona görə orada quraşdırılıb və xüsusilə də açıq hava üçün nəzərdə tutmuş qurğulardır ki, onlar insanın tərlənməsini, belə deyək, tezləşdirmir. Əslində, insan hərəkətlik baxımından daha çox təsir göstərir. Nəinki zallarda, idman zallarında olan qurğular. Odur ki, ideal bədən quruluşuna sahib olmaq istəyirsinizsə, idmanla məşğul olursunuz və bu alətlərdən də mütləq istifadə edirsiniz. Verişimizdən sonra. İdeal bədən quruluşuna malik olmaq və sağlamlığınızı qorumaq üçün adətən idman zallarına gedirik. Amma bu məqsədlə küçə və parklarda quraşdırılan alətlərdən istifadə etmək də mümkündür. Açıq havada idmanla məşğul olmağınsa təbii ki, daha çox üstünlükləri var. Parklarda çox vaxt turnik və brus alətləri olur. Amma elə şəhərimizin bölgələri var ki, orada başqa alətlər də olur. Misal üçün, köpənək trenajoru, kürək əzələləri üçün olan trenajorlar. Onlardan birini sizə göstərmək istəyərdim. Bu alət ən çox sinə əzələsi, bir də ki, çiyinin ön hissəsini işə salır. Amma ümumən bütün bədəni işlədir. Amma əsas aksent olunan əzələ qrupları sinə ilə çiyinin ön hissəsidir. Parklarda quraşdırılan avadanlıqlardan biri də turniklərdir. Onlardan əsasən kişilər daha çox istifadə edirlər. Növbəti hərəkətimiz brusdur, kəpənək hərəkəti, bayaqçı hərəkətimiz bir çox parklarda mövcud olunur. Amma turnik brus elə bir hərəkətlərdən biridir ki, hər bir yerdə mövcuddur. Bu hərəkətin normal yetirilmə qaydası 5 yanaşma olmaq şərti ilə kifayət sayılır. Çiyin əzələlərinin formalaşdırılması üçün xüsusilə çalışmaq lazımdır. Bu məqsədlə idman zallarında olan avadanlıqların çoxu parklarda da quraşdırılır. Gündə ən azı 10-15 dəqiqə idmana vaxt ayırmaqla ideal bədən quruluşunu qorumaq mümkündür. Heç birimiz üçün sirr deyil ki, gözəl xarici görünüş insana özünü güvən hissi və xoşbəxt olmaq üçün stimul verir. Əhval-ruhu yəni daim yüksək qalmasına zəmin yaradır. Ramazan Musayev, Allah şükür verdi, Seymur Məmmədov, Tələsəhər.